كىشىلىك ھوقۇقنى كۆزىتىش تەشكىلاتى 19 ئاپرېل دوكلات ئېلان قىلىپ، خىتاينىڭ ئۇيغۇر ۋە باشقا تۈركىي مۇسۇلمانلارغا قارىتا ئىنسانىيەتكە قارشى جىنايى سادىر قىلىۋاتقانلىقىنى ئېلان قىلدى. ئۇلارنىڭ نەسلىنى قۇرتۇپ كۆكىنى قىرىش، خىتاينىڭ ئۇيغۇر ۋە باشقا تۈركىي مۇسۇلمانلارنى نىشان قىلغان ئىنسانىيەتكە قارشى جىنايىتى ناملىق 53 پەتلىك بۇ دوكلاتتا، خىتاينىڭ ئۇيغۇر ۋە باشقا تۈركىي مۇسۇلمان خەلقلەرگە قارىتىلغان كەڭ كۆلەملىك تۇتقۇن، قىيىن قىساق ۋە مەدەنىيەت باستۇرۇشى ئېلىپ بارغانلىقى تەكىتلەنگەن. Dokulatda etilikçe, Şarkı Türkistan'ki kent külemlik ve sistemlik tutkun kılıç, qiyin qıstaq, medeniyet bastırış siyasetlerge ve başka cinayetlerge Xitay rehberliği cevapkar iken. Dokulatda cevapkarlığını cezalaş, cevapkarlığı tartışını alğı sürüş, Xitay hükümetige yönlenişini özgertiş doğrusu da bizim şiltişinin birlik gelgen xalqara hareketge ihtiyaclıq ikenlikini bildirgen. Kişilik hukukunu küsüş teşkilatı Xitay bölümünün müdiri Sophie Richardson, Xitay dairleri Türkiye Müslümanlarının hayatı, dini ve medeniyetini sistemlik veyran kılavatıdı. Beycan kesbi terbiyeleş bilen teminlavatkanlıkını ve radikallıkını yoktuvatkanlıkını etkan bolsun mu? Ama bu hıl gep sözle insaniyetki karşı ilip verilgan cinayetlerinin yirgincilik reallıkını yoşuralmaydı dedi. Baş ştabi Şivisariyaga joylashgan Teximi yaxshi paxta harakati nomli tapovatsiz tashkilot 2020 yil oktyabrda e'lon qilgan Uyg'urlarning majburiy emgakka solinishiga doir bayonotni tor bekitidan o'chirayotgan. Xitoydagi har qaysi cho'ng tor bekatlar bas-basda Teximi yaxshi paxta harakatining tor betidan 2020 yil 10 oyida e'lon qilgan Uyg'urlarga aloqador bayonotni ilayotganligini xabar qilgandan keyin mazkur organ o'z tor bekitining ko'p qatim tor hujumiga uchirganligini aytdi. İqtisadşünas jurnalının Xitay işleri təhriri Qadi 15 aprel Twitter'da bildirişçe, o məzkur orqanının uyğurlağa münasibətlik bayanatının məzkur orqanının torbetidin yuqab ketkenlikinin səbəbini sorğan. Teximi yaxşı paxta hərəkəti bolsa, onlarının siyasının özgərməgənlikini, bu bayanatının əməldən qaldırılışı bolsa, tor hücumlarının inqası ikkenlikini, axırda münasibətlik uçurlarını qayta ilan qılıdığanlıqını etqan. Xitay hükümetinin Uyghur diyarıdaki siyasi kontrollüğünün yeni bir vasisi, her qaysi jaylardaki biyantuallaga Xitay ölkelerden köpləb kadır qobul qılış arqılıq ışqa aşmaqtıken. Biyantuan xəbərləri torunun 16 apreldeki xəbərdə etilişçe, Biyantuan dairleri növətdə ғərbi qısımğa yardan biriş namıda Ali Mektəbini kütürgən oquqıcılani xizmətki ilişini başlıvətkən bulub, Xitay oquqıcıla tor arqılıq dizimlitib ışqa çüşkü başlıqan. Xəbərdə etilikcə, bu xildəki Xitay oquqçılığa maaş, oltıraq öy və başqa cəhətlərdə köpləgən etibar veriş siyasətləri bulub, olan nuxtulu qalda hər qaysi asasi qatlam təvəsidə ictimai tərkibini saxlaş xizməti bilən şüğullandıqən. Xəbərdə etilikcə, Muşu xildəki işkirdin Xitay oquqçılığını qobul qılış usulu da 2003 yıldın bu yan 13 mandın artıq Xitay qadir hər qaysi biyantanləgə işqi düşüb olğan. Tayvan məsələsində Amerika-Xitay münasibəti davamlıq ciddiləşməkdə. Məlum buluşca, Tayvan hökuməti Xitayının öz hava boşluğuna daim daxil təruz qılışqa qarşı Amerikadan yıraq mısapılıq başqırıldığan bomba zeti perişin tələb qılğan. Tayvan Dövlət Müdafiə Ministerliqinin əməldarı mundaq dedi. Taybey, Beycan'ın künseri küçü vatkan besamağa taqabıl duruş üçün Amerikadan yıraq mısapılıq başqırıldığan bomba müdafiə armiyasını köpəytişin tələb qıldı. Xitay bilen uruş ehtimallığı bolğan əhvalda, Tayvan Amerikağa özünün yıraq mısabılıq başqırıldığan bombini tərəqi qıldırış bilen bir vaqtta, Teximi ılğar qorallar bilen təminləşini iltimas qıldı. Tayvan Dövlət Müdafiə Ministerliqinin Amerikadan qaysi qoralını xallaydığanlığı inək bulmasımı, əmma mısabisi 1000 km, qoral yarağının toşu berələydiğən AGM-158 yıraq mısabılıq başqırıldığan bombinin ismi Allahide közüge görünərlik. Ministerlik yanıla Amerika bilen söhbətlişi vatqanlıqını görsətdi. Amerika Taşqışla Ministerliği Xitay virusi yuqumu səbəbidən 4-ci dərəcəlik sayahat oqaqlandırışı çıxırdıqanlıqını, bunun dünyadaki 80% dövlətkə sayahat qılışdan çəkilindiqanlıqıdan deyərək verirdiqanlıqını ilan qıldı.
Ministerlik ilan kılgan yazma bayanatıda COVID-19 yukumunun sayahatçilerge misli körülmegen xatar elip kilidiganlıqını tekitlep, bu xatarlarge asasen Taşkışla Ministerliki Amerika Puhrallarının çet eldeki sayahatini tekşürüşünü küşlük tevsiye kılıdı, dedi. Hazır Çad, Kosovo, Keniya, Braziliya, Argentina ve Haiti Qatarlıq 34 devlet Amerika 4. derecelik sayahat ogahlandırışı bergen devletle Qatarızın oran algan. Bunundan başqa Amerika yine Şengen devletleri, Angliya, Xitay, Braziliya, İran ve Cenobi Afrika'dan Amerikalıq bolmağan quralanın çigirdin kirişini çekledi.